Dövlət Miqrasiya Xidmətinin sabiq rəisi general-leytenant Firudun Nəbiyev dünyasını dəyişib, Firudun Nəbiyev Türkiyədə vəfat edib. Nəbiyev Firudun Hilaloğlu 4 avqust 1960-cı ildə anadan olub, 2006-cı ildə ona general-mayor hərbi rütbəsi verilib. 2012-2018-ci illərdə Dövlət Miqrasiya Xidmətinin rəisi vəzifəsində işləyib. Nəbiyevin sabah 60 yaşı olacaqdı. Qeyd edək ki, generalın ölümü barədə ilk məlumatı Günün Səsi info saytı yayıb.